Salam dəyərli izləyicilər, dəyərli meyxana sevərlər. Bildiyiniz kimi kanalımızda meyxanalarla yanaşı, meyxana cəmiyyətində baş verən ən son və ən maraqlı, ən vacib xəbərləri də sizin nəzərinizə çatdırırıq. Düşünürəm ki, Rəşad Dağlı ilə bağlı xəbərlər bütün meyxanaçılar üçün və eyni zamanda meyxana sevərlər üçün də maraqlıdır. Ona görə bu xəbəri də sizin nəzərinizə çatdırmaq qərarına gəldim. Əf fərmanı imzalanacaq yaxın günlərdə. Rəşad Dağlı azadlığa çıxa bilərmi? Bu barədə məlumat əldə etməyə çalışdım. Onu sizin nəzərinizə çatdıracağım. Qonşusunu qətlə yetirməkdə təqsirləndirilən meyxancı Rəşad Əmirovun, Rəşad Dağlı kimi tanıdığımız şairin cinayət işi üzrə məhkəmə araşdırması ötən ilin iyul ayında başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədrliyi ilə keçirilən iclasda hökm oxunub. Hökmə əsasən Rəşad Dağlı qəsdən adam öldürməkdə və soyuq silah saxlamaqda təqsirli bilinərək 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Rəşad Dağlı tək adi bir meyxanası deyil, şeir xəzinəsinə əvəzsiz töhfələr verə biləcək çox qiymətli şair qəzəlxanımız idi. Vətəndaşların kifayət qədər sevgisini və dərin hörmətini qazanan söz ustadının azadlığa çıxmasını istəyən kifayət qədər meyxana sevərlər və digər insanlar var. Yaxın vaxtlarda Azərbaycan Prezidentinin növbəti əf sərəncamı verəcəyi gözlənilir. Prezident yanında əf komissiyasının iclasları artıq başlasa da, əf üçün müraciətlər davam edir. Bəs görəsən, əf sərəncamı ötən il həbs olunan meyxanası Rəşad Dağlıya şamil oluna bilərmi? Məsələ ilə bağlı danışan hüquqşünas Ramil Süleymanov bildirib ki, cəzadan və cinayət məcəlləsinin məsuliyyətindən azad etməyin bir neçə forması var. Cəzadan və cinayət məsuliyyətindən azad etməyin əsas növləri amnistiya və əhv etmədir. Amnistiya aktı fərdi qaydada müəyyən edilməyən şəxslər barəsində, yəni kütləvi şəkildə Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən qəbul edilir. Bunun nəticəsində cinayət törətmiş şəxslər cinayət məsuliyyətindən azad oluna bilər, onların cəzalarının müddəti azaldıla bilər və ya daha yüngül cəza növü ilə əvəz oluna bilər. O cümlədən həmin şəxslərin üzərində məhkumluqları götürülə bilər. Hüquqşünas qeyd edib ki, əfv etmə birbaşa fərdi qaydada təyin olunmuş şəxslər barəsində Azərbaycan Respublikasının Prezidenti tərəfindən verilən bir sənəddir. Onun sözlərinə görə cinayət törətməyə görə məhkum olunan şəxs əfv sərəncamı ilə faktiki olaraq cəzalardan tam azad oluna bilər və ya həmin cəzaların bir hissəsi ləğv olunub azaldıla bilər. Ömürlük azadlıqdan məhrum edilmiş şəxslər var ki, bu şəxslərin də əfv sərəncamına düşməsi mümkündür. Onların cəzası 25 ildən çox olmayan müddətə əvəz oluna bilir. Eyni zamanda şəxslərin üzərindən məhkumluqları götürülür. Ramil Süleymanov əlavə edib ki, meyxanası Rəşad Dağlı cəzasının təxminən 1 il və yaxud 1 il yarımını çəkib. Amma hazırki halda əfv sərəncamı ona şamil olunmayacaq. Çünki hər hansı şəxsin əfv olunması üçün ona verilmiş cəzanın mütləq şəkildə yarısını çəkmiş olmalıdır. Cəzanın yarısı çəkildikdən sonra şəxsin özü və ya yaxın qohumları tərəfindən müvafiq qaydalarla ərizə ilə əfv komissiyasına müraciət olunmaqla şəxsin əfv olunmasına nail olmaq mümkündür. Bəli, Rəşad Dağlıya bu dəfəki əfv fərmanı görünür qanunla şamil olunmayacaq. Mən də əlavə edim, dəyərli dostlar, burada qeyd olunur ki, cinayət törətmiş şəxs deməli, həbs müddətinin yarısını həbsdə keçirdikdən sonra əfv oluna bilər. Amma burada qeyd etməliyəm ki, bu cinayət işi ağır olduğu halda yarısıdır. Yüngül olduğu halda üçdə birini həbsdə keçirdikdən sonra əfv fərmanı üçün sərəncamına müraciət edə bilər. Rəşad Dağlı da cinayəti ağır cinayət olduğuna görə ən azı 9 il 6 ayın yarısını həbsdə keçirməlidir. Allah işinə fərəc versin, qapısını açsın, meyxanaçılar və meyxana sevərləri də sevindirsin. Siz də öz fikirlərinizi yazın bu barədə. Ümid edək ki, tezliklə şairə qovuşacaq. Şairi sevənlər, meyxana sevərlər. Növbəti videoda görüşmək ümidi ilə. Hələlik.